Mən evdə təq qalırdım axı demirəm. Çünki atam hər ikisi işləyirdi. Əmim arvadı mətbəxdə məsələn yemək bişirirdi, amma mən evdə idim, təq. Mən qapını örtürdüm, öz qapımızda otururdum. Tak. Ay da o yadıma satmayım. Yəni belə başa düşürəm ki e, bütün qularım baş verməsi mənim anamın, atamın e, işləməsi olub, yəni. Evdə tək qaldım, qapını örtürdüm, indi o özü bilər. Öz ailəsi də, öz uşaqlarıdır. Bir də axşam atam gələndə nə səhər dil idi, yeməy var idi, sadəcə yana çəkirdi. De?